Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz məktəblilər. Test toplusunda yüksək dərəcəli bərabərsizliklər, ikinci dərəcəli bərabərsizliklər mövzusuna qeydə aldım. Sualları bölmə-bölmə yerləşdirdim, tip-tip olaraq ayırdım. Gəlin baxaq. Birinci tip bərabərsizliyi, bu tip bərabərsizliklərdir. Yəni gördüyünüz kimi ekranda yerləşdirmişəm bu nömrələri. Bunlar intervallar üsulu ilə həll olunur. İndi bir tane nümunə göstərim. Baxın uşaqlar. İkinci sual. X çıx 5'in kvadratı. Ayrı-ayrılıqda sıfıra bərabər etmək lazımdır. Hər bir ifadənin sıfırını tapmaq lazımdır. X bərabərdir 5 olur. İkinci ifadəmizin vurğumuzun sıfırı X bərabərdir 8'dir. Üçüncü X minus 4 bərabərdir 0. X bərabərdir 4. Və sonra həmin ədədləri ədəd oxu üzərində ardıcıllıqla qeyd etmək lazımdır. Və nəzərə alaq ki, burada kiçik və ya bərabər sıfırdır. Görə həmin ədədlər özləri də həldir. Bunları da ədəd oxu üzərində qeyd edərkən qaralamağı unutmayaq. Ondan sonra bu formada aralıqları ayırdıq. Və aralıqların işarəsini təyin etmək üçün ki, həmin aralıqdan bir ədəd x-in yerinə qoyaq və yoxlayaq. Hasil özünü necə aparır? Burada mətərzə qırağında kvadrat, yəni cütüsü orada qoymasaq da olar. Yəni bir burada, bir də burada yoxlamanı aparmaq lazımdır. Yəni x-in yerinə 9 qoyaq. Ən birinci 9 qoysaq, burada kubu da nəzərə almasız olar. Təbii ki, işarə yoxlaması zamanı. X-in yerinə 9 qoysaq, 9 çıx 8 vur 9 çıx 4. Yəni gördüyünüz kimi 1 vur 5, yəni 5 alınır. Yəni necə 5? Müsbət 5. Demək, bura müsbət qoymaq lazımdır. Və yaxud 5 və 8 arasında olan hər hansı bir ədəd 6. 6-nı yenə x-in yerinə qoyaq. O burada qoyuram. Aydındır mı? X-in yerinə 6-nı qoyuram orada. 6 çıx 8 vuraq 6 çıx 4. Yəni bu olur mənfi 2 vur 2. Gördüyünüz kimi mənfi 4 alınır. Necə 4? Mənfi 4 demək. Bura mənfi qoymaq lazımdır. Növbələşdirmək olmaz uşaqlar. Yəni misalın tərkibində mötərizənin qurağında belə deyim, cütüsü qüvvət varsa növbələşdirməyə icazə verilmir. İşarələri bir zəhmət çəkib bir-bir yoxlamaq lazımdır. 4 və 5 aralığında tam ədəd olmasa da bir 4 onda 1 götürək. Məsələn, x-in yerinə gəlin 4 onda 1 qoyaq. Ya 4 onda 2 fərqi yoxdur. x-in yerinə 4 onda 1 qoyanda 4 onda 1 çıx 4. Gördüyünüz kimi 4 onda 1 çıx 8 öz mənfi. 4 onda 1 çıx 4 müsbət və mənfini müsbətə vuranda mənfi. Hasil özünü mənfi aparır. Deməli, bura mənfi yazmaq lazımdır. İndi qaldı 4-dən solda. Məsələn, orada da x-a 3 qoyaq uşaqlar. 3 qoysaq, x-in yerinə 3 çıx 8. Yenə deyirəm, bir burada qoyuram, bir də burada qoyuram uşaqlar. X-in yerinə 3 qoysam, vur, 3 çıx 4. Bərabərdir. Baxın, mənfi 5 vur, mənfi 1, müsbət 5 alınır. Necə 5? Müsbət 5. Yəni işarə müsbət olur. Və sonra kiçik və ya bərabər 0 olduğu üçün minus yazılmış aralıqları götürmək lazımdır bildiyimiz kimi. Burada rasional bərabərsizliklərdə də biz onları ətraflı danışmışıq. Minus yazılmış intervallar, yəni sadəcə orada bir bura və bura. Sadəcə orada ştrihlədiyim aralıqlar həldir. Sadəcə orada 5 qapalıdır uşaqlar. Yəni 4-dən 5-ə, 5-dən 8-ə yox, elə birbaşa 4-dən 8-ə birləşdirib götürmək lazımdır. İkisi də minus olan aralıqlardır. Belə. Gördüyünüz kimi ekranda olan digər suallar da elə bax bu formada həll olunur. İkinci tip bərabərsizliyimiz konkret kvadrat üçədli şəklində olanlardır. Yəni ax kvadrat üstə bx üstə c. Məsələn, 9-cu suala gəlin baxaq. Orada x kvadrat üstə gəl 4x çıx 5-dir. Adamlar var burada vuruqlara ayırır. Adamlar var
diskriminantla x1 x2'ni tapır. De mən hər iki üsulu göstərim ayrı aralıqda. 4x'i biz 5x çıx x kimi yazsa ve gruplaştırma üsuluna göre qrupları ayıraq x mötərizə xaricinə çıxır. X plus 5 burada da mənfi çıxır. Yəni bildiyi şeylərdir. Və x plus 5'i biz gördüyünüz gibi ortağı vurulur. Onu mötərizə xaricinə çıxardırız. Və x minus 1. Yəni adamlar var. Biz onun kvadrat bərabərsizliyi vurğuları ayırır və intervallar üsulu ilə işini devam edir. X plus 5 bərabərdir 0. X bərabərdir mənfi 5. Və x minus 1 bərabərdir 0. X bərabərdir 1 alınır. Və sonra tapdığı ədədləri ədəd oxu üzərində qoyur. Yəni mənfi 5 və müsbət 1 və işarələri araşdırır. Yenə də deyirəm, işarəni növbələşdirmək olar təbii ki. Yəni, amma birinci aralığı yoxlayaq. Deyərsiniz, mənim bunlarda həmişə müsbət, mənfi müsbət gəlir. Onu deyə bilərəm, problem yoxdur. Amma birdəm də, yəni hər ehtimala qarşı, birdəm orada kvadrat birinci ədəm salı mənfi olar, indi yenə də orada. Yəni, o mənada. Bəli, kvadratik bərabərsizliklərdə bunlarda amma yenə də bir zəhmət o işarələrin birincisini yoxlayaq. Bax, məsələn, gəlin buranı yoxlayaq. Birdən sağda x-in yerinə 2 qoyaq. Harda qoyaq? Bax, burada qoyaq. Bax, burada. Orada da özü çaşdırmayın. X-in yerinə 2 qoyanda 2 üstə 5. 7, 2 çıx 1, 1 və 7 vur 1, 7. Necə 7? Müsbət 7. Ona yerə orada müsbət qoyuruq və digərlərində də növbələşdirməyə icazəmiz var. Sonra kiçikdir olduğunu bura diqqət eləyirik. Yəni, hasilin özünü mənfi apardığı aralıqlar, yəni kiçik və ya bərabər sıfır, yəni sıfırdan kiçik və ya sıfıra bərabər olan həllər. Bəzi uşaqlar çaşırlar, belə də deyirəm onlara dərs demək. Deyirəm, ucu soladırsa, onda minus, ya əgər ucu sağadırsa, plus indi. Belə uşaqlar olur da, özünü çaşdırır bəzən. De, bizdə ucu soladır, belə deyim, və minus yazılmış oblast cavabımızdır, yəni bura cavabımızdır. Sadəcə orada mənfi 5-dən müsbət 1 qaralanıb. Ona görə biz mənfi 5-dən müsbət 1-i də 4-cü mötərizə ilə qəbul edirik. Təbii ki, qapalı. 10 da elədi gördüyünüz kimi. 21-22 də elədi. 16 ilə 17-nin də orada ciddi bir fərqi yoxdur uşaqlar. Orada sadəcə onu ilk öncə sadələşdirmək lazımdır. Aydın mı? Bax, məsələn, 16-cı suala gəlin, baxaq. Orada mötərizəni vurub açırıq. 4x-i, baxın, bunu deyirəm. 4x-i x-ə vururuq. 4x kvadrat. 4x-i 1-ə vururuq. 4x və sağdakı 3-ü də sol tərəfə atırıq. Minus 3 böyükdür 0 və bu formada misala daxil oluruq. Yenə deyirəm, vurğuları ayırmaq məcburiyyətində deyilsiniz. Çünki bəzi adamlar diskriminanta daha tez meyillidirlər. Ona görə bunu da o üsulundan göstərim. 16 minus 4ac, yəni 1 kvadrat minus 4ac, 48, 64 və x1-i, x2-ni şagird tapır. Yəni uşaq var, ona elə rahatdır. Biz onu məcbur eləyə bilmərik. Mənfi 4 üstə gəl 8, aşağıda 2 vur A, yəni 2 vur 4, 8 və beləliklə 8 də 4, yəni 1 böl 2 alınır. X2-dəki mənfi 4 çıx 8 böl 8, mənfi 12 böl 8, o da 4-də ixtisar getsə, mənfi 3 böl 2. Yəni, şagird ədəd oxu üzərində onları qeyd eləyir və açıqdır da o, dairə boş qalır. Çünki burada ciddidir. Altında bərabər olsaydı, onu qaralayardım. Ona da fikir verək. Və mənfi 3 böl 2-ni, yəni mənfi 1,5-dən 1 böl 2, yəni 0,5. Yenə də belə birbaşa atım, yaxud yoxluyum, problem deyil. İndi müsbət mənfi kvadrat bərabərsizliklər də bəli, belə gəlir həmişə. Müsbət mənfi müsbət. Ondan sonra baxırıq bu işarəyə. Ucu sağadır gördüyünüz kimi. Və müsbət yazılmış aralıqlar bizim cavablarımızdır. Yəni, mənfi sonsuzluqdan mənfi 1,5-ə və birləşmə 0,5-dən müsbət sonsuzluğa, yəni bu şəkildə belə. Növbəti tip bərabərsizliklərdə ayırmışam. 14, 15, 18, 19 eyni tipdirlər uşaqlar. Demək olar ki, 14, 15-i gördüyünüz kimi elə göstərdim. İstəyirsiniz, bir də 18-dən gəlin, baxaq. 14-15 də belətdə ayrı-ayrılıqda sıfıra bərabərli bir intervalı vurur. 18-ci sualda da yenə 3 dənə vuruqdur. Hər birisini ayrı-ayrılıqda sıfıra bərabər edirik.
x plus 3'ü 0'a beraber eden de menfi 3, x'ı 2'ni 0'a beraber eden de x beraber 2 alınır. Ve biz onların 3'ünü de 9 üzerinde ardıcılıqla qeyd edirik. En balacaları 0'dır, sonra 2'dir. Özür istəyirəm. En balacaları menfi 3'dür, sonra 0'dır ve sonra 2'dir. Nöbeleştirmeye icazə var. Çünkü yine deyirəm, ötürzən qranı kvadrat, yani cüt olandığın icazə yoxdur. Nöbeleştirmek, yani birini koyup digərlərini hemen nöbeleştirə bilərik. De, 2'dən sadə, mesela buranı yoxluyuruz, gəlin 2'dən sadə, hər hansı bir edin, mesela 3. Neyini, x'in yerine koyar, həm burada, həm burada, həm burada. Buna görə bu hasil özünü necə aparır? Bak, bu hasil, yani bak, bu hasil özünü müsbət aparır, yoxsa mənfi aparır. Yenə deyirəm, rasional ifadələr bərabərsizliklərdə də bunları ətraflı danışmışam. 3 qoyanda x-in yerinə 3 vur. Bəzi adamlar ürəyində saxlaya bilmir. Qeyd edə bilər. Üzr istəyirəm. Burada müsbət 18 alır. Necə 18? Müsbət 18. Biz həmən bura müsbət qoyuruq və digərlərini də növbələşdirə bilərik. Yəni ardıca mənfi, mənfi isə ardıca müsbət, müsbət isə ardıca mənfi. Və sonra ucu sola olduğu üçün minus yazılmış aralıqları cavaba təqdim edirik. Yəni bu hissə minus, bir də bura. Yəni mənfi sonsuzluqdan mənfi 3-ə qapalı, birləşmə 0-dan 2-yə qapalı belə. Növbəti tip, bunlar da çox maraqlıdır, qəbullarda ümumiyyətlə çox iştirak ediblər. Təmli endi, amma ki bərabərsizlik mövzusundadır. Çünki bərabərsizlik kimi həll olunacaq. Həllə keçmədən öncə bir şey deyim. Həqiqətlərdən bilirsiniz ki, modul A A-ya bərabərdirsə, A böyük bərabər 0-dır. Modul A. Mənfi A-ya bərabərdirsə, A kiçik bərabərdir 0-dır. İndi nəyə diqqət eləyəcəksiniz uşaqlar? Uşaqlar, burada nəyə diqqət eləyəcəksiniz? Məsələn, gəlin 43-cü suala baxaq. Baxın, sağ tərəfdə modul daxili ifadənin eynən özüdür. Eynən özüdür. Elə deyilmi uşaqlar? Amma burada əksidir. Yəni, sağ tərəfdə əgər özüdürsə, əgər özüdürsə, bax burada yazıram sizin üçün, əgər özüdürsə, yəni loru dildə desək, əgər özüdürsə sağ tərəfdə, onda böyük bərabər 0. Amma əksidirsə, əksidirsə, onda kiçik bərabər 0, tamam mı? İndi 43-ə gəlin baxaq. 43-də də sağ tərəfdə bu modulun daxilində olanın eynən özüdür. Əksi deyil, özüdür. Onda biz modul daxilində olan ifadəni, bunu, böyük bərabər 0 yazırıq. Bu isə artıq bizim bugünkü dərsimizdir. Bu bir kvadratik bərabərsizliyidir. İstəsəz onun x1-sini, x2-sini diskriminatla taparsınız. İstəsəz birbaşa vuruqları ayırarsınız. Sizə necə rahatdırsa, ürəyinizə necə yatırsa. Mən birbaşa onun vuruqlarını yazdım. Və mənim kimi başqaları da yaza bilir, əlbəttə. Və ayrı-ayrılıqda sıfırlarını tapsaq, birisi mənfi 6, birisi isə müsbət 1-dir. İşarələri araşdırdığımızda, day mən orada işarələrdə yubanmayım. Dəyərli izləyicilər, işarələri təyin edə bilirsiniz. Və ucu sağa olduğu üçün, baxın, bunun ucu sağadır, oraya həmişə fikir verin, sağadırsa, müsbət yazılmış intervalları cavaba götürürük. Yəni, mənfi sonsuzluqdan mənfi 6-ya, ötərzəni 4 küncə eləməyi unutmayaq. Birdən müsbət sonsuzluğa da belə. O birlər deyilədir. İndi 39 və 40 çox maraqlıdır. Bu il gələ bilər. Mən şagirdlərimə də dedim. 39-cu sual. 4 ədədi bərabərsin həllər çoxluğuna daxildir. 4 ədədi həldirsə, 4 ədədi həldirsə, həll nədir? X. Demək, x 4. X bərabər 4 demək istəyir burada. Çünki deyir, 4 ədədi həldir. 4 ədədi həldir nədir? Həll nədir? X. Demək, x bərabər 4. Və biz bu verilmiş bərabərsizlikdə x hərfinin yerinə 4 yazırıq. Olur 2 vur 4-ün kvadratı. Üstə gəl. 4b minus 54. Və sonra bunu həll edirik. Yəni, sadələşdiririk. 4b qalır solda. 32 çıx 54. Və mənfi 22 və 22-ni də sağa atırıq və 22 böl 4, 5 tam 4-də 2 olur.
22 bölü 5 tam 4'te 2 ay. 5 tam 10'da 5 olur. Ve 5 tam 10'da 5'ten küçük en büyük tam kıymet soruşulur. Yani 5 tam 10'da 5'ten küçük olan en büyük tam kıymet elbette ki 5'te. 40 da bile. 11, 12 bunlar çok maralıdırlar. Buraxılış tipi değil, bloktu. Burada gel 11. suala bakaq. Burada giriş bilirsiniz. Bazı adamlarda o fantastik hareketler olur. Bu kvadratları silirler. Tabii ki olmaz. O keçməlidir sol tərəfə. Oyunda sıfır kalır. Yani bu oyuna geçerli. Tabii ki sağ tarafta sıfır kalır. Ondan sonra aşağılar a kvadrat minus b kvadrat gelirik. Yani buna bir a kimi, buna bir b kimi baksak. Müxtəsər vurma düsturuna göre, yani kvadratlar fərqi kimi a minus b, a plus b gelirik. Minus b. O qabağda mənfidir deyə bunlar öz işarələrini dəyişirlər. Mötərizə içində olan ikinci tərəfdə. Vur a plus b. Ondan sonra x kvadratlar birinci mötərizə islah olunur. 3x üstə 7x 10x olur. Mənfi 1 çıx 1, mənfi 2 olur. Burada da x kvadrat üstə x kvadrat 2x kvadrat birlər islah olunur. Və çıx 4x kalır. Ondan sonra gəlin bunları biraz da vuruqlara ayırıq. Birinci mötərizədən istərsiniz ikini çıxardarsınız, istərsəniz çıxartmarsınız. O da olar. Vurulsun. Burada da 2x'i çıxarsaq, x minus 2 bu formada. İstəyirsiniz bu ikini bu ikiyə vuraq 4 olsun. Onu da oradan 0'ı 4'ə bölək. Onu da oradan təmizləyək. Necə deyərlər? Sıfır bölü 4, 0. Ondan sonra yine de intervallar üsulu başlayır ve ayrı ayrılıqda ne inirik? Sıfıra beraber eləyirik. Birisi sıfır olur, birisi 1 bölü 5 olur, birisi 2 olur. Ondan sonra ədəd oxu üzerinde qeyd eləyirik. Sıfır, 5'te 1 ve 2. İşarələri mən de birbaşa koydum. Ama siz birincini yoxlayın, sonra o bilənlərini növbələşdirin. Ondan sonra kiçik beraber olduğu için yani bunun ucuna fikir veririk. Soladı ucu. Sola olan da minus yazılmış var. Bunları götürürük. Minusları bir götürürük. Yani mənfi sonsuzluqdan sıfıra birleşme sıfırı kapalı eləyirik. Birleşme 5'te 1'den 2'ye. Belə. Sonra növbəti tip de bunlardır. Bunlar bizim bundan evvelki canlı yayımımızda da karşımıza çıxdı. 5-ci qrupun qəbulunda bu qarşımıza çıxdı səhvləmirəmsə orada mən bunu a minus b a plus b getdim amma digər tərəfdə intervallar üstündə göstərdim. Neyse gəlin baxaq bir də 3-ə. X kvadrat çıx 17 kiçikdir 0. Yəni 17-ni sağa attım. Yəni daha belə təqdim eləmək istədim. 17-ni sağa attım və burada bir məntiqə attım deyərdim. Yəni kvadratı 17-dən kiçik olanlar kvadratı 17'den küçük olan tam halleri belə buna məntiq deyirlər. Yəni bu riyaziyyat deyil. 0, müsbət mənfi 1, müsbət mənfi 2, müsbət mənfi 3 və müsbət mənfi 4. Və sonra neçə tam halli, tam hallərinin cəmi istənilir. Bəzən neçə tam halli var deyir. Yəni kvadrat 17'den küçük olan tam haller bunlardır. Çünki müsbət 4'ün də kvadratı, mənfi 4'ün də kvadratı 17'den küçük. Həm də 0'ı da unutmayaq. Ve orada tam ellerinin cəmi tələb olunur. Tam ellerinin cəmi zamanı hamısı islah olunur. Orada sıfır kalır bildiğiniz gibi. De 5-ci suala baxaq. 5-ci sualı deyirəm. Yani orada a minus b a plus b geçsək a kvadrat çıx b kvadrat. Yani kökdə 2 kvadratı 2. Yine de həmin yanaşmanı eləyə bilərəm. Yani 2-ni sağa atıb kvadratı 2-dən kiçik olan ədədləri birbaşa yaza bilərəm. Səliqəli ve təmiz. Ən böyük tam ədəd soruşulur. Yəni bu 3 dənənin içərisində, yəni 0, müsbət 1, mənfi 1, onların içində ən böyük tam əd 1'dir əlbəttə. Amma mən canlı yayında da dedim, yəni ola bilər cavab kartında bu yarı balda, yəni demək olmaz 1'dən
yarım aldaşısın. Yani abituriyent orada yazır ki söhbətlərdə ki müəllimə bunu belə qısa yox, yəni intervallar üsulu təqdim edək. Mən həmin gün onu belə də təqdim elədim. Yenə də eləyirəm. Ayrı-ayrılıqda sıfırlarını tapırıq. Birisi müsbət kökdə 2, birisi mənfi kökdə 2 olur və ədəd oxunda qeyd eləyirik. Mənfi kökdə 2, müsbət kökdə 2 və işarələri araşdırırıq. Müsbət, mənfi, müsbət və minus olduğuna, minus kiçikdir sıfır olduğuna görə, yəni ucu soladır deyə minus yazılmışı cavaba götürürük. Yəni mənfi sonsuzluqdan mənfi kökdə 2-yə qapalı eləməyi unutmuruq. Birləşmə. Çarşıdım. Minus yazılmış. Yəni mənfi kökdə 2 ilə müsbət kökdə 2. Adam var bu parçanı yazır və ondan sonra deyir bu parçaya daxil olan mənfi 1-dir, 0-dır, 1-dir. Yəni o danışıqdan asılıdır. Amma bəli, cavab kartından mən də məsləhət görürəm ki, bu formada, yəni qısa yox, bu formada təqdim edəsiniz. 23-24 də bunlar da çox maraqlıdırlar. Görün mən. Bunu mən burada da yerleştirmişim. Bunlar hamısı eyni tipdiler. Yani bilirsiniz ben size bir söz diyeyim. Kvadrat üçgenlik ki var. Ax kvadrat üsteğel bx üsteğel c. Bu x'in bütün kıymetlerinde müsbet olması için mutlak a sıfırdan büyük, d sıfırdan küçük olmalıdır. Niye aslında? Çünkü eğer bu kvadratik fonksiyonda bildiğiniz gibi, eğer a müsbet onun ve onun grafiği paraboladı. Eğer a müsbət olarsa qolları yuxarı olar, d sıfırdan kiçik olarsa onun qolları kəsməz x oxunu və həmin vaxtı o funksiya, yəni y, x-in istənilən qiymətinə başlayar müsbət qiymətlər almağa. Ona görə burada belə bir yanaşma eləyir. Amma bəzi adamlar, yəni funksiya tanımayan adamlar bunu qayda kimi əzbərləyirlər. Yəni d kiçikdir 0, a böyük 0, yəni müsbətdir deyəndə a böyük 0 olması, d sıfırdan kiçik olması lazımdır. Amma burada qoy o sözü yazın, müsbət. Ama a kiçiyi sıfır, yani qollar aşağı olan da ve parabolanı kesmeyen de onda artık mənfidir diyen de bəli, bu qaydanı əməl edirlər. Yani hala parabolanı tanımayanlar belə girirlər misala. İndi birden baxın başa düşeceksiniz misalda. 45. İfadəmizdə deyir müsbət qiymətlər alır. Və mən sizə dedim ki, birinci ədəm misalı müsbət olmalıdır, bu bir. İkincisi, onun diskriminantı sıfırdan kiçik olmalıdır. Gəlin onun diskriminantını tapaq. B kvadrat, yəni 3A, mənfi 3A'nın kvadratı 9A kvadrat, minus 4 vur A vur 9. Kiçikdir 0 kimi nəzərə alaq. Və gəlin onu həll edək. 9A kvadrat çıx 36A kiçikdir 0 və burada 9A'nı mötərizə xaricinə çıxardı. A minus 4 kiçikdir 0 və ayrı-ayrılıqda 0'a bərabər edək. Olur A bərabər 0, yəni A bərabər 4. Yani bunları ayrı-ayrı da sıfıra beraber eləsək. 9'a beraber 0, açıq 4 beraber 0. Ondan sonra yine bunu ədəd oxunda qeyd eləyək. İşarələri qoysaq. Burada kiçik 0 dediyi üçün biz minus yazılmış oblastı götürürük. Yani buranı götürürük. 0, 4 düzdür mü? Ama burada bir dənə bu var. Bunu da nəzərə alırıq. Ve kesiştiririk. Bil. A sıfırdan büyük. Bakın. Bir de 0-4 aralığı. Yani 0-4'de aşağıdan gidelim. Gördüğünüz gibi kesme aralığı 0-4'de. Ona göre burada cevap 0-4 olur. Diğerler de belə de uşaqlar. Ama mesela 23'te 24'te orada artık birinci adam sağlığı zaten müsbətdir. Kvadratın qabağı. Yani orada da A üstü fikriniz kalmasıyla sadece onun diskriminantını tapın ve sıfırdan kiçiği götürüp intervallar üsuluyla həll edin. Növbəti suallar. Növbəti suallar da yine de bir de söz deyimsə, məsələn 7-ci sualda ola bilər kimsə 81-i 3 üstü 4 deyib 4-ləri aparsın, yəni mən deyirəm həmişə fantastik hərəkət eləsin. Amma təbii ki olmaz, olmaz və olmaz uşaqlar. Və yaxud bəzi adamlar ola bilər belə bir fantastik hərəkət eləsinlər. Yəni o 81 həm müsbət üçün, həm də mənfi üçün 4-cü qüvvətidir. Belə bir yazı verə bilərlər. O da düz deyil uşaqlar. Mütləq və mütləq 81 sol tərəfə keçirilməli
ve vuruqları ayrılmalıdır. X 4 çıx 81, x kvadrat minus 9 ve x kvadrat plus 9 kimi vuruqları ayrılır. Yani a minus b, a plus b. Ondan sonra ardı intervallar üsuluna göre devam etdirilməlidir. İkinci tərəf rasionalda da görmüşsünüz, sıfır olmayan ifadədir. Yəni kökü yoxdur. Bu bir yox kimi bir şeydir, belə deyim. Sıfırı yoxdur, kökü yoxdur. Ona görə niyə? Çünki x kvadrat plus 9-u sıfıra bərabər eləyəndə o x kvadrat mənfi 9-a bərabər qalır. Axı bu mümkün deyil. Ona görə deyirəm. Onun sıfırı yoxdur və bizim yox kimi bir şeydə. Qalır x kvadrat çıx 9. Onu x minus 3, x plus 3 kimi vuruqlara ayırıb misalımıza davam edirik. Və mənfi 3, müsbət 3-ü belə qoyuruq. Ədəd oxu üzərində belə müsbət, mənfi, müsbət. Və kiçik də sıfır dediyi üçün yenə də minus yazılmış oblast bizim cavabımız olur. Həmçinin digərində də 16-ın sağa, sola keçirdim intervallar üstündə. 25 və 26 da eyni tiplərdir. Gəlin 25-ə baxaq uşaqlar. Fikir verin, burada bir ədəd var. Müsbət bir ədəddir, yoxsa mənfi bir ədəddir. Mütləq onu araşdırmaq lazımdır. Kökdə 10 təxminən 3.1-dir, belə deyək də, təqribən 3-dən böyük bir ədəddir, 3-dən 4 arasında. Və o müsbətdir, yəni bu 5 çıx kökdə 10 müsbət bir ədəddir. Hesab ilə bu 0-ı sanki bu ədədə bölürəm də, aydın mı? Yəni, onu üstün kre istədim, yəni o 0-ı ona böldüm və 0 elədi və işarə dönmədi. Əgər o qabaqdakı, kiçik bərabər 0 kimi də qaldı, baxın, burada belə qaldı, görsün, bu belə də qaldı. Məsələn, amma 26 belə deyil, bax, 3 çıx kökdə 10 mənfidir. Ona görə burada bu ədəd gedəndə, yəni 0-ı buna böləndə aşağıda x plus 3 vur x minus 5 kiçik bərabər 0. Orada işarə dönür də, öz bilirsiniz, rasionaldan da tanışdı sizə. 0-ı, yəni mənfədə də bölürsəm, işarə dəyişməlidir. Yəni, belə intervallar üsulundan davam edirsə uşaqlar. İndi mən 25-i yarıda saxlamayayım, məsələn 25-i tamamlayayım. Ədəd oxu üzərində sıfırlarını qeyd edirik. Birisi mənfi 6, digər isə müsbət 7 olur və müsbət, mənfi, müsbət və kiçik 0 olduğu üçün orta interval, yəni minus. Yəni mənfi 6 qapalı, 7 qapalı, üzr istəyirəm. Və oradakı tam əllərin cəmi soruşulur, yəni mənfi 6-dan ta-ta-ta müsbət 7-yə qədər. O 6-ya qədər orada hamı islah olunur. Və 7 qalır cavabda. Bu da yaxşı sualdır uşaqlar. Qəbul tiplidir, tək nömrədir. Ümumiyyətlə, mən sizə tapışırıram. Tək nömrələrdə mütləq diqqətli olmağınız lazımdır. Çünki gələ bilər qəbula bu il. Burada uşaqlar, biz bilirik ki, ədədlərdən, yəni burada təklə tək gedəndə ifadə deməli, olduğu kimi çıxır, amma cüdlə cüd gedəndə, yəni 6 ilə 6, cüdlə kök də gedir, cüdlə cüd gedəndə mütləq və mütləq modulda çıxır. Biz onun köklərdən, daha doğrusu eninci dərəcədən kökdən də tanıyırıq və burada artıq bir məntiqi cavab vermək lazımdır. Yəni, bu münasibəti ödəyən ədəd yalnız müsbət ədədlərdir, yalnız müsbət və sıfır. Sıfır daxil müsbət sonsuzluq. Çünki mənfədə də o münasibəti ödəməz. Çünki, məsələn, ödəməz. Çünki sən burada B-nin yerinə, məsələn, mənfədə də qoya bilərsənmi? Məsələn, mənfi 3. Qoya bilərsənmi? Xeyr. Mənfi 3 böyük qalarmı? Mənfi 3 modulundan qalmaz. Ona görə, amma müsbətlər ödəyir. Məsələn, B-nin yerinə 3 qoyaq. B-nin yerinə 3 qoymaq olarmı? Olar. 3 böyük bərabər 3-ün modulundan olarmı? Olar. Yəni, düzdür, 3-3-dən böyük deyil. Amma bərabəri var altında, yəni bu münasibət doğrudur. Ona görə burada mən yenə də məntiqi bir yazı təqdim elədim. Uşaqlar, 17-ci sualda tək nömrədir. Bunu da yenə tək kimi qeydə almışam. Baxın, uşaqlar, 2x-ı bizim ötərizə xaricinə çıxardırıq orada. y-5 qalır. Belə. Və x sıfırdan kiçik bir ədəddir. Yəni, bu mənfidir. Deməli, bunun da mənfi olması lazımdır ki, hasil müsbət olsun. Yaxud belə deyim, bunu sildi və işarəni döndərdi. Yəni, belə də danışmaq olar, belə də danışmaq olar. Kimə necə rahatdırsa. İndi ikinci vuruğun da mənfi olması lazımdır. Ona görə biz onu y çıx 5 kiçik 0 yazdıq və y kiçikdir 5 qaldı və 5-dən kiçik olanlar içərisində ən böyük tam qiymət əlbəttə ki neçədir? 4-dür. Növbəti sualda tək nömrə idi deyəsən, tək tipdə. Burada
Deməli, surətindəki ifadə normalda x minus 6 vur x plus 1 deyil mi? X minus 6, x plus 1'dir. Bunun bir de məxrəcindəki ifadə, integer müəllimə bu trigonometrikdir, gəlib mövzuya, bu qəbulda iştirak edib deyə mövzudadır. Burada bilirsiniz nə var uşaqlar? Bunun məxrəcindəki ifadə onsuz da sıfır olmayan ifadədir. Yəni, trigonometrik tənliklərdən uşaqlar bilir ki, 3 çıx 2 sinus x'i sıfıra bərabər yazanda, orada sinus x 3 bölü 2'ye bərabər qalır və o aşır da sərhəddir. Çünki sinus anca maksimum 1'e bərabər ola bilər. Bu 1 tam ona 5'dir. Ona görə bu onsuz da sıfır olmayan. Ama müsbət qiymətlər alır, yoxsa mənfi qiymət. Mütləq ona diqqət eləmək lazımdır. Bilənlər bilir ki, sinus x'in aldığı ən az qiymət mənfi 1, aldığı ən çox qiymət müsbət 1'dir. Və biz bu ifadənin qiymətlər oblastını tapanda görürük ki, yəni sinus x'in yerinə bir dəfə mənfi 1 yazsaq, bir dəfə müsbət 1 yazsaq, biz görürük ki, bu ifadənin qiymətlər oblastı aldığı ən az, ifadənin aldığı ən az 1, aldığı ən çox 5-dir. Yəni ki, bu 1, 5 varsa, yəni müsbət bir qiymətlər alır. Əgər o mənfi qiymət, bunu atdım, düzdür, amma bu işarəni olduğu kimi saxlayıram. Əgər o mənfi qiymətlər alsaydı, mütləq o işarəni döndərərdim. Yəni kiçik 0 yox, böyük 0 yazardım. Amma indi olduğu kimi qaldı. Mənfi 1, müsbət 6, belə sonra intervallar üsulunu qeyd edirik. Və minus yazılmış aralığı cavaba götürürük. Sonra bir de bunlar var mesela. Burada da uşaq eyni tipdirlər. Gəlin 33-ə baxaq. Yine de intervallar üsulu. Ümumiyyətlə bunu ata bilərik. Sıfırı olmayan ifadədir. Yoxdur. Yani yox kimi bir şeydir. Onun sıfırı yoxdur. Kökü yoxdur. Bayağı da dedim. Onun yerine bunu buradan çıxartdım. Qaldı 5 minus x'dan x plus 3'də 1. Onları da ayrı-ayrılıqda sıfıra bərabər elədim. Birisi 5 oldu. Birisi mənfi 3'də 1 oldu. Və ədəd oxu üzərində qeyd elədim. İntervallar üsuluna keçirik. Mənfi, müsbət, mənfi gəlir. Mən orasını tez danışım. Çünki siz artıq işarələri təyin etməyi yaxşı bilirsiniz. Və kiçik də sıfır olduğu üçün minus yazılmış oblastları biz cavaba təqdim edirik. Yəni, mənfi sonsuzluqdan mənfi 3'də 1'e, birləşmə 5'dən müsbət sonsuzluğa. Burada da 27, 28 eyni tipdir. 28'i sizin üçün yazın. Baxın uşaqlar. Birincisi qalır 3 çıx x'in kvadratı vur. Burada x'i mötərizə xaricinə mütləq çıxardaq. O bizim girişdir, yəni ilk girişimizdir. X'i mötərizə xaricinə çıxardaq, sonra başlayaq. Başlayaq nə deməkdir? Yəni intervallar üsulu. Ayrı-ayrılıqda vuruqlarımızı sıfıra bərabər eləyək. 3 minus x bərabər də 0, x bərabər də 3. Kvadratı nəzərə almadım, onun üstə fikriniz qalmasın. X bərabər 0, bir də x bərabər 4. Və ədəd oxu üzərində qeyd elədi. 0, 3, 4. Və bu başı burada yoxlamır idi. Yəni, kvadratda da onsuz da müsbət. 4-dən sağda 5 qoyaq. Bir burada, bir də burada. Yaxşı uşaqlar. Yəni, orada kvadratda təbii ki, ehtiyacı yoxdur. Müsbət mənfi aparır, yoxsa müsbət mənfi aparır. Özünü bu şey, bu hasil. 3 və 4 arasında 3, 10 da 1 məsələm qoyanda özünü müsbət aparır. 0, 3 arası 2 qoyanda müsbət aparır. Burada isə özünü mənfi aparır. Və böyük sıfır olduğuna görə, yəni buna fikir veririk, sağa olduğuna görə, böyük sıfır olduğuna görə müsbət yazılmış intervalları cavaba təqdim edirik. Yəni sıfırdan 3'ə, birləşmə 3'dən 4'ə. Belə. Buna baxaq, bu da tək nömrə idi, mən şübhələndim, dedim ola bilər. Bu illəri ola bilər gəlsin. Yenə də rasional ifadələsində, bu rasionalda da bizə rast gəlib, aralıqda sıfıra bərabər edirik. İstəyirsiniz x kvadrat minus 9'u dəftərimizə yazanda x minus 3, x plus 3. Artıq vuruqları ayırıb yazaq daha yaxşı görsənsin. Və sonra hər birisi ayrı-ayrılıqda sıfıra bərabər eləyirəm. Bunu da, bunu da, bunu da, bunu da. Biri olur 0, biri olur mənfi 3, biri olur mənfi 1, birisi olur müsbət 3. Və ədəd oxunda bəli. Dərs müəllimə məxrəc sıfırdan fərqli. Onu onsuz da daxil eləməyəcəm uşaqlar. Amma ədəd oxunda qeyd eləyəcəyəm. Eləmək lazımdır. Mənfi 3, mənfi 1, 0, 3. Və yenə də işarələri yoxlayıram. 4 qoyanda x-in yerinə nisbət özünü müsbət aparır. 2 qoyanda həm yuxarılardakı x-in yerinə, aşağıdakı x-in yerinə mənfi aparır. Məsələn, mənfi 0 tam 10'da 1 qoyanda orada özü mənfi aparır. Bunlar isə özünü müsbət, bu isə mənfi aparır. Bəzən diqqət eləmək lazımdır. Orada bəzi uşaqlar deyir, 2'dən minus gəldi, yenə minus gəlməz. Yox, niyə? 3'dən minusun gələn vaxtı da olur.
Ve kiçik sıfır olduğu için minus yazılmış oblastları biz cevaba təqdim edirik. Yəni buranı, buranı, bir de buranı. Ama ödeyen en büyük tam ədəd, yəni benim iştirdiğim aralıqlarda en büyük tam ədəd elbette ki 2'dir. Yəni 0, 3 aralığında. Burada da o 2, bunlar da, bunlar azdılar da, onsuz da benim. Bir de dalda ben bazı nömrələri ötürdüm, onlara da bir dənə baxayım. Bunlar kal. 61'e gelin bakalım uşaklar. 61, 62 aynı tipte. O da bir şey değil. Yani bu beraber sistemin hülle olması için bunlar kesişmeli de. Yani heller çoxluğu 2, 5'dir de deyir. Öyle bir biz K2 deyip M5'dir de. Böyle deyim. K2 deyip M5'dir. Bu böyle bir şey. Ya bu belə olmalıdır ki, bunlar kəsişəndə bu alınsın, 2-5 alınsın. Ona görə elə bunlardan biri K'dır, biri de M'dir. Bu belə bir şey diyeyim. Ondan sonra 2'dən böyük, 5'dən küçük aralı şey, onları kəsişdirəndə de adamlar var, hiç kəsişdirmir, elə birbaşa. 2'dən böyük, 5'dən küçük 2-5 aralığı olur ve orada da 3'dən 4, 3 ve 4. Onların cəmi tələb olunur. 3 üstə gəl. 4, 7 olur. Belə. Ondan sonra burada da belə. Mənsuba bu el bir kadı, bu el bir elmdir de. Biri o yana gedir, biri bu yana gedir. Belə deyim. Ona görə K'nın 6, M'in isə nədir o şey... İki beş aralığıdır. Ben sonsuz 2, 6 müsbet sonsuzdur. Hadi belə var da. 3, 4, 7. Burada da ne istiyor? Bu belə deyip bir tek kuşla. Mən deyəsən özümü çaşdırdım. Oradaki kaynan buradaki K mənə çaşdırdı. M 10'du, K 7'dir. Yok. Mən tələsdim, bir dəqiqə uşaqlar, mən tələs, canlı açmalıyım, onları tələsirəm. Burada mən çaşdırdım özüm. Bu bərabərsizliyin V teoremine biz getməliyik. Mən özümü çaşdırdım. K orada 7 de 2 üstə gəl 5. M isə 2 vur 5 10'dur. Bu olur 7'den büyük. Mən özüm biz niye çaşdırdım? Buradaki kayna buradaki kaya fikir vermedim. Mən özüm orada çaşdırdım. Deməli x büyükdür k, yəni 7, x kiçiydi 10. Yəni 7-dən böyük, 10-dan kiçik 8 və 9-dur. 8 üstə 9, 17 cavabdır. V teoreminin bir uşaqlar. Köklərinin hasili bu eləməlidir. Köklərinin cəmi əksi isə k. Aydın demə. Yəni əgər k 7 olsa, M 10 olsa, məsələn bax, K'nın yerine 7, M'i bu 2 üstə 5 7 eləyir, K'nın yerine 2 vur 5 10 eləyir, M'in yerine yaz. Onu biz həll eləsək 2 5 aralığını almış olacaq intervallar üstü. Bax burada da belə. Ebi bu x1 ne x2 de. Ben özüme pisleştirdim. X1 2 de x2 6 de. Bunlar x1 ne x2 de. Aslında ben onu deyirdim. Özümü çaşdırdım. Bak bu x1 de bu x2 de. Ondan sonra yine viyete göre 2x1 üstte gel x2 k'ya beraberdi. Yani k orada 8'di. x1 vur x2 m'di. Yani 12'di. Deməli bu da bizden bunu istiyor. X büyüktü k. Yani x büyüktü 8. X küçüğüydü m. Yani x küçüğüydü 12. Orada da 8'den bir 12'den küçüğü 9, 10 ve 11'di. Onların cəmi tələb olunur 30. Su gömle kal. 51 de yaxşı sualdır. Onlar, o da gələ bilər bu ileri. Mən bir daha ulduz koyun bura. Bilirsiniz bunu necə eləmək lazımdır. A'nı atırıq sol tərəfə və A'nı mötərizə xaricinə çıxardırıq. Qalır A minus 1 bu formada. Ondan sonra bunu intervallarından həll edirik. 0 və 1. Onun həllər aralığıdır, sıfırlarıdır. Və intervallar üst sona görə eləyəndə A'nın daxil olduğu aralığı biz 0, 1 aralığı tapmış oluruq. Sadəcə orada yazıdan aslıdır. Yəni ola bilər kimsə burada desin ki, müəllimə A'nın yerinə 0 qoyaq, bir dəfə də 1 qoyaq, açıq saxlayaq da. Ya da ola bilər kimsə belə danışsın. A 0 ilə 1 arasındadır. Bu belə danışsın, belə daha qəşəngdir. Ondan sonra bunu 4-ə vurur. 4-ə. Yəni 4-ə vurur hər iki tərəfi 0 olur. Biri 4-ə 4 olur. Sonra 3 gəlir hər tərəfə.
Ve beləliklə 4a plus 3 ifadəsini qiymətləndirmiş olur. Yəni bu cavab da 3-dən 7-yə. Amma, ola bilər kimsə belə eləsin. Bu 0-1-i tapdı ya, belə 0-1 ortanı götürdü. Ola bilər burada A'nın yerine bir dəfə 0 qoysun. 3 olur, 3, üstdək 4 vur 0 olur 3. Bir dəfə də 1 qoysun. Elə deyində elə uşaqlar var da. Olur 7. Yani ola bilər 3-7 aralığını bu formada təqdim eləsin. Sadəcə orada olan tam əllər soruşulur. 3-7 aralığında yerləşən tam əllər 4, 5 və 6-dır. Beləliklə 15 alınır. İndi 49 qutarmır. 49, 50, 51, 52 demək olar ki, eyni xarakterdir. Uşaq, gəlin 49-a baxaq. Baxın, x minus 3-ün kvadratıdır bu, düzdür. Burada maraqlı olan nədir? Demək, bu 9 çıx x kvadratını biz sol tərəfə keçirdən deyil, bilir, onu vuruqları budur yaxı, 3 minus x-lə 3 plus x-dir. Evi bunu ayıranda 3 minus x, 3 plus x-lə o tərəfə keçir, olur çıxma. Bir de burada şey var ki uşaqlar, burada x çıx 3'ün kvadratını biz 3 çıx x'ın da kvadratı yaza bilərik. Aydın mı? Onu orada birinci düzeldi, sonra biz 3 minus x'ı mötərizə xaricinə çıxardı. Ola bilir bunu kimsə açsın mötərizələri. Olur ama orijinal değil. Yani misalın gözelliğine kalsa budur. Yani 3 minus x mötərizə xaricinə çıxmalıdır. Ondan sonra ayrı aralıqda sıfıra beraber olunmalıdır. İsteyirsiniz beraberse her iki tarafını mənfi 1'e vuray. Bu mənfi 2, yani sıfırı mənfi 2'ye bölək. İşarəni döndürək. O mənfi 2 oradan geçsin, kalmaz. Ondan sonra intervallar biri 3'dür, biri 0'dır. Ve ədəd oxu üzerində qeyd eləyək. İşarələrimizi qoyaq. Kiçik 0 olduğuna göre bu minus yazılmış oblastları cevaba təqdim edilir. Sadəcə orada en büyük mənfi tam əlinin, yani en kiçik müsbət tam əlinin cəmi soruşulur. Burada həllər, bir de burada. Yani sağ tarafta en büyük müsbət tam əl 4'dür ümumiyyətlə. Sol tarafta da en büyük mənfi tam əl mənfi 1'dir. Yani 0'dan solda en büyük mənfi tam əl mənfi 1'dir elbette. 4 üstü mənfi 1'i 3 eləyir. Ve burada da belə eləyəcəksiniz. Bunlarda. Ki, vurub açmayız. Vurub açsanız insan gözəlliyi qaçar. İstəyirsiniz, bir dənə 9-u göstərim. Qəşəng misaldır. Onu yenə deyirəm. Vurub açsanız onun gözəlliyi qaçar. Bunu keçirdirik bu yana. Bir dənə burada şey var. Yani bu 6 minus x'i x minus 6 eləyirik. Bura qabağa mənfi hatırlayıdı. Olan öz bilirsi yerini dəyişəndə. Burada şey odur ki, yani x minus 6'ını biz mötərizə xaricinə çıxardırıq. O yenə deyirəm, vurub açsanız misalın dadı qaçar. Və biz x minus 6'ını orta vurub kimi mötərizə xaricinə çıxardırıq. Ondan sonra intervallar üst sona gəlib çıxırıq. Ayrı-ayrılıqda 0'a beraber biri 6 olur, biri 3 olur. Ve kiçik 0 dediği için minus yazılmış. Orada tam əllərinin cəmi soruşulur. Onlar sonraki işlerde elbette tam əllərinin cəmi 59. sualda 3 ve 6 aralığında yerleşir. Tam əllər 4 ve 5'dir. Cəmləri 9. Görüm dayına kalıb. Evet, kutardı. O bizim göstermiştim. 47-48. Burada deyil ödəməyən. Yani ödəməyən ne kadar varsa mısın yığmışam bura. Birini göstereyim. Baxın uşaqlar. Mesela 57. sual. Vur başlı. 2x kvadrat plus 1'e vurdu. Ve 9x'ı sol tarafı keçirdi. O yanda 0 kaldı. Yani bunlar çeşitliler o yana. Eks işareyle. Orada ne kalır? 0 kalır da burada. Bu bir bərabərsizlikdir. Yenə deyirəm, kimisi vuruqları ayırır, kimisi kvadrat həll eləyir. Yəni x1, x2-ni tapır. Birisi 4-dür. Birisi 2-də 1-dir.
Qeyd elədik müsbət mənfilərimizi qoyduq. Bu 4 7-də böyük 0 olduğuna görə baxın uşaqlar biz müsbətləri götürürük. Yəni 4-dən soldakılar həldir. Bir də 2-də 1-dən sol 4-dən sağdakılar həldir. Bir də 2-də 1-dən soldakılar həldir. Qalır 2-də 1-dən, yəni 2-də 1 özü və 4-ə qədər 4 özü. Bunlar həll deyil. Bunlar həll deyil. 4-dən sağa həldir, 2-də 1-dən sola həldir, amma 2-də 1 və 4 daxil, bir də onların arasındakılar həll deyil. Yəni ödəməyəndir. Və orada yerləşən tam həllər 0-da 1-di, 2-də 2-də 1 özü götür tam həll deyil. Əlbəttə 3 və 4-ə qədər. Amma orada ən kiçik ədədi, ən kiçik ədəd, aha, onda 2-də 1-in özünü götürməyini bilim tam deyir. Onda bu parçada yerləşən ən kiçik ədəd ədəd. Onda 2-də 1-di. Tam desəydi başqa. Tamam. Bu qədər bitirdim mövzunu. Hər tipdən bütün tipləri qeydə aldım. Sağ olun. Videonu bəyənməyi, yorum yazmağı unutmayın.